Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Əziz izleyiciler, videoya keçməzdən əvvəl videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər. Bugün Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyasının iclası keçirilib. Oxu24.com xəbər verir ki, iclasda Əf ilə bağlı 100-dən artıq müraciətə baxılıb. Qeyd edək ki, indiyə dək komissiyanın 4 iclası keçirilib və daxil olan müraciətlərin 450-dən çoxuna baxılıb. İclaslarda əsasən yol nəqliyyat hadisəsi törətmiş şəxslərin, əcnəbilərin və hərbi qulluqçuların müraciətlərinə baxılıb.